aydı karantinidir. Toparlaşa bilmirdik, tələb eləyə bilmirdik. Amma yenə də gəlmişik prezident aparatına ki, bizə bir cavab versinlər. 3 il, 5 ay keçməsinə baxmayaraq, bu qədər tərəflərimizə baxmayaraq, inanın, gəl bir çəkəs olsun, mən gətirə bilmədim onu buradan. 2 dənə böyük sumka, məndə sənədlər var, ərizələr var, telegramaları var. Hələ də bizə bir cavab verilməyib. Hələ də mən yol gözləyirəm ki, mənim prezidentim var, məni çağıracaq. Ümid eləyirəm hələ də ki. Ümidim üzmüşdüm, amma yenə deyirəm ki, var da, adı var, özü olmasa da var. Məni çağıracaq. Amma hələ də çağırmır, hələ də mənə cavab vermir. Nə səbəbə görə? Hansı səbəbə görə Azərbaycanın 2016-cı ilə qısa müddətdə aprel döyüşdə döyüşən oğlanları nə üçün yığdılar 1700 hərbiçimizi işgəncədən keçirdilər? Nə üçün öldürdülər, öldürdülər, öldürmədiyi mənəviyyatını qırdılar? Niyə şəriyi tutublar bu gündə içəridədilər? Nə səbəbə görə? Nə səbəbə görə ki, biz niyə bu çöllərdə qalmışıq? Niyə işgəncə altındayıq? Biz hələ də işgəncə olunur. Biz bu yollardayıq. Nə səbəbə görə? Mən oğul böyütmüşdüm, mən oğlumu böyütmüşdüm ki, o da məni saxlasın bir Allah kimi. Mən niyə bu çöllərdəyəm? Mən deyim ki, bu 2-3 ayda da, bu ilin sonuna da, əgər mənə bir cavab verməsələr, bütün xaricimə, hara əlim çatsa, mən xarici vətəndaşlıq istəyəcəm. Mən də bu nədir ki, dövlətim var ki, mən. Yazır ki, mən Quliyevəçi Məhkəb oğlunu tanımıram. 3 dənə şahid qoyub, tanımadığı adamları. Nə qədər qudurmuşsunuz ki, ay alçaqla ay qazandığınızı yeməyəsiniz sizi. Siz nə qədər qudurmuşsunuz ki, elə var tanıyan uşaqları yazır. Buyurun, onu da çək. Çək. Mən Quliyevəçini tanımıram. Baxın, bunları güya ki, mənim oğlumu bir göstəriblər ki, bax, bax, bunu da çək. Bax, 3 nəfər qoyub, bunun heç biri mənim oğlumu bir yerdə qulluq eləməyibdir, heç biri də mənim oğlumu tanımır və yaxud da, əgər sübut kimi deyirsinizsə, bunu tutur Nasir qardaş, baxın, baxın, bax bu oğlanlara baxın. Kəşfiyyatın rəisidir. Baxın bu oğlan, 2016-cı il qısa müddətli aprel döyüşdə döyüşən oğlanı prezident özü təltif eləyir. Halbuki bu günləri bu oğlan əlildir. Şikəstdir. Yəsi olası olsa bunu əlillik bilər. Amma yəsi yoxdur. Və yaxud ki, çəkdiyiniz ərzələrdən bu qaldı. Bu ərzəni bilmək. Çəkdiniz, çəkmədiniz. Biraz əsəbləşəndə yanına bu ərzəni də çəkin. Yazır ki, Faiq Əhməd deyəsən, mən Quliyevəçini tanımıram. Baxın. Baxın, bax bu oğlanla o ərzəni fotoğraflandırır. Baxın, bax ki, gördüyünüz o bizim kətdəndir. Abbas Axundov. Burada Mehracın bayısı oğlu, erməninin başını aprel döyüşdə kəsib gətirən oğlanın, indi biraz qaranıb düşübdü. Bu Elnur, Fərzəliyev Elnur, ölüsü dirilib, dirilmək deyilik, hamısı yarımcan, hamısı xəstədir. Neçəsi dəlixanada dəlidir bu satıb aprel döyüşdə döyüşən oğlanların. Anası deyir ki, kəş mənim də oğlum öləydi, ayvalda. Elmar Allahverdiyev, kəşfiyyatın rəisi Elmar Allahverdiyev, Seysona döyüşür. Baxın, nə səbəbə görə? Nədir səbəb? Erməniyə güllə atıb, daylarına güllə atmışdılar. Niyə erməninlə döyüşən oğlanlar, əsr kişi olan oğlanları məhv elədilər? Hə? Sizə bir söz deyim, utanacaq heç bir işimiz qalmıyor. Bu uşaqların əksəri, bu satanasına deyir ki, ana deyir, mənlə deyir, incimək. Axşam Məhsəti bacı ilə danışıram, o Məhsəti bacı ilə ki, onun oğlu, kəşfiyyatçı oğlu, erməni snayperçisini öldürüb, 1600 hərbi sursat yığıb gətiribdir. O oğlana birinci deyirlər milli qəhrəmansan, qəhrəman adı verəcəyik, sonradan o oğlana 16 iş verib, ağır işgəncələrdən keçirdib, atıblar içəri ki, sən niyə erməni öldürmüşsən? Parkinsonda. Yaxınlaşın parkın içində Cəmid Onur xanım. Parkı, o parka mən 3 ildir gəlib gedirəm. O prezident aparatı deyil, 3 ildir gəlib gedirəm. İndi xahiş eləyirəm, əgər canlı yayındırsa buradan, buradan qoy məni qəbul eləsinlər. Mən buradan səlahiyyətli şəxslərə yenə də çağırış eləyirəm. Qəbul eləyin, bizə bir söz deyin. Biz Ermənistana qulluq eləyirik, yoxsa Azərbaycan dövlətinə. Hə? Mən öz dövlətimdə yaşayıram. Gözdə məktəb keçibdir da. Mən balamı gətirmişəm. Bax, bax. Mənim balalarım bu gün üzər durubdur ki, mənim atamın qanını mən bu gün alacaq. Mənim atamı nə səbəbdən öldürüşlər, indi versinlər mənim balalarıma, çıxıb açıqlama versinlər. Mənim balalarım 3 ildə ata yolu gözləyir. Mən uşağıma deyirlər ki, məktəbdə atan hanı, anan gəlir, deyir ki, deyirməm o, mən heç kimə cavab verə bilmirəm. Deyirməm, deyirlər ki, atan şəhid olub, heç bir suala cavab verə bilmirəm. Mama, mənim atam şəhid olub, deyirəm ki, şəhid kimi bir şeydir, amma verən yoxdur. Sabah bu övlad böyüyəcək, nə cavab verəcək? Mən uşaq övladım, baxsan 2 dənə əsgər böyüdüm. Mən uşaq nə bu günə qalmalı idi? Niyə? Hainlər, bax, mənə deyirlər ki, bunu takmışsan. Bunu niyə görə takmalıyam? Mənim balalarımın haqqını havaq verəndə, mən də onun əmrini icra eləyəcəm. Gəlsin, tutsun bir cana boş göm, öləndə də kişi kimi öləcəm. Bu dövlətdə heç kimdən qorxmuram. Bu telefonun şəklini çəkin bala. Bax, mənim oğlum adi bir telefon. Hələ də prokurorun vurduğu peçatı çəkin hamınız. Vurduğu prokurorun peçatı açmamışam. Bu məktubun içindədir. Yazır ki, Erməniyə qadı mənim oğlum Nəcmədin Sadıqov əvəzdən
götürürdü. Bak adi bir mahi. Onun da telefonu bu olum üstünde. Hərbi prokurorluğun pesadı üstündədir. Bakın çəkin balalarım. Hansı prokuror telefonu işlədir? Əgər yazır ki, hüquq varis kimi, ana hüquq varisi intina edildi. Mənim bir üç dənə ərzə aparmışam hüquq varis kimi. O oğlu doğan mənəm, o oğul mənim oğlumdur. Ay alçaq beqeyrət Şəfaət İmranov. Ay ermənilər. O mənim oğlumdur. Sən mənim qeyri qanını uzaqlaşdırmışsan. Əlimdə ərzilərim var. Ay Şərəf Ovçusu Hikmət Həsənov. Ay bu əmri verən alçaq bir qeyrətlər. Ay Rusa Erməniyə qulluq eləyən uğraşlar. Cavab verin bizə. Nədir Ermənin cümləsini aldı? Mənim balamı niyə işgəncə altında öldürürdün? Əsir kişi idi ona görə. Mən uşağımı təpəsinə bilirsən. Mən də qoy məni öldürsünlər vallar. Mən də ölmək istəyirəm. Belə dövlətdə yaşamaqdansa bu cür öz ermənilərimizə ahət olmaqda ölmək istəyirəm. Hara deyəyin dərdimiz? Verin oğlum 30 il zəhmətin balamı verin. Niyə çöllərdəyəm mən? Niyə xadimə işləyirəm böyüm mən? Mən bala böyütmüşdüm ki süpürgə çoğlan, hələ o şübür gəzin idə də deyirlər burada da işləmə. Çıxaq bu ölkədən, xarici vətəndaşlıq istəyək. Nə üçün? Qardaşlarla alalımda 16 ildir mən bu amma. Məsələn, bilirsiniz də nədir? Yaxşı bilirsən nəyə gəlmişsin. Sən bizi yaxşı tanıyırsan nəyə gəlmişsin. Alalımda. Alalımda. Qəbul istəyirik, qəbula getirik. Orada yoxdur, qəbul yoxdur. Qardaşlarla 16 ildir mən bu amma. Siz bizi yaxşı tanıyırsınız. Hamınız yaxşı tanıyırsınız bizi. Mən bu çubaları da qapırsın. Məni ora gəl. Gəlin orada gəlin. Oradan var. Hara gəlin? Gəlin deyəcəm mən. Gəlin bura. Gəlin. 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 Haqqı veriləcək burada yox da yox. Gəlin. Yoxsa atı bəzin maşınına axın ha. Adam bir dəqiqə. Maşınla bədbəx qoydular da onsuz da bir şey yoxdur. Quşa getmir daha səsimi tutsa bilmirəm. Mən uşaqlarım atı istəyir. Versinlər mən atı. Keçirdin, keçirdin. Nə vecinələ bu anı? Öz vaxtına gəlmir. Ora get. Qəbula gün Şəkiyə gəldi prezident. Dedim ki, heç istəmirəm. Aparın mən ballarımı haqqı versin. Səbəbdən odur. Deyirsən ki, sən ki. Zatarsan ki. Oradandır, xam, oradan. Mən ballarımı yerdən əmiyə gəlməmişim. Mən ballarımı atı istəyir. Mən atı yerim oradan. Mən burada durmuşam. Mən burada durmuşam. Bu kaşlar da Baba Şamit'i demişti. Bu işte Filavaşta Prezident İlham Əliyev hiçbir salahiyyat yok. Döyüşen oğlanları gördünüz. Hele hainlerin gazetesi. Neydi bu? Ermeniye güllatmıştı. Bizim balalarımız Ermeniye güllattı. Hacmettin Sadık oğlum, Hacmettin Sadık oğlum, Batısı oğlu, Ramil Ekber o. Şimdi hal hazırda general vazifesini taşıyor, rütbesini taşıyor. İşkence rehberini gelen o şahs oldu. İşkence veren o oldu. O öldürttü bu uşaqları. Bu işe son koyuyorsun. Nece olur ki işkence öldüren, öldüren vazifesini, rütbesi kalkır. Sonra tehlikesiz hizmetin reisi. Yediniz hərbi hissi, yediniz hərbi hissi. Kamiri gidiyor. Teğabur Mehmetov. Öz hərbisiyen işkenceli ki denen Ermeni yeştiyirəm. Bir kamirik de öz hərbisini ona cevaplayın olduğu halda işkenceli diyardı mı denen Ermeni yeştiyirəm. O hərbisiyen niye kırırdınız? Niye? Ermenistan'a veriydiniz. Direydi ki Ermeniler kırır. Azerbaycanlı adına Azerbaycan'a karanlaşan yakmayaydınız. Azerbaycan'a bu cür ağır leke 100 illerde yakılmayıp 100 ilinden sonra Azerbaycan temizlerse bu kara leke temizlemeyecek. Ermeni Azerbaycan eskerini bire verelim. Yalansa sizi zatınıza lanet. Biz ne kadar yedik bağda hayır gördük. Aşağılar Azerbaycan kendini alçatmasın. Hiç kazandın kızı yemeyin. Azerbaycan eskerini alçatmasın. Hayvan kızı insansınız. Azerbaycan'ı öz ailesinin gününe salmak istiyor. Ona göre de bu gün değil. Yani verdin alçak 3 kilo ben kabak oranın. Hamısı öz Ermeniler bizi nalet. Burada bir şeyi unuturam. Ona göre de olur. Ben Türk'e aşığıyım. Ben Türk'ü istiyorum. Kanımız bir, adımız bir, soyumuz bir. Ben bir defa müraciət eləmişəm, yenə eləyirəm. Ey Türk kardeşlerimiz, ey Erdoğan, Ertuğrul'un timsalı da seni tanımışlar. Kömək eləyin bizə. Azerbaycan halkına kömək eləyin. Özümüzü kır, özümüzü kırır. Öz Ermənilərimiz özümüzü kırır. Balalarımızı şişəncə altında öldürür. Hayır müdafiə nazirliyi.
yaşayıram. Bir dərəsiz, bir subutsuz tələb elədiyim üçün hər şeydən kəsiblər, hər bir şeydən. Yaşamaq haqqım yoxdur, mən bu dövlətin vətəndaşıyam. Amma buradan deyirəm, Türk qardaşlarım, mənim səsimə səs verən yoxdur. Mənim harayıma səs verən yoxdur. Biz diri-diri ölürük. Mən indi Erdoğanla tələb eləyirəm, deyiləmişəm dəfələrlə, yenə tələb eləyirəm. İcazə verin, icazə verin. Zəhmət olmasa buranı boşaldın. Zəhmət olmasa. Zəhmət olmasa aşağı. Zəhmət olmasa aşağı. Mən balalarımı qəbul etdim, hara gedim? Hara gedim? Mən bir ildir, zəhmət olmasa aşağı. Bir ildir, yanvar ayına sərək verdim. Kömək eləyin. Sesimizi bundan sadık işlerinden anda yatıyor. O İlham atın bulağın eşitsi. İlham Ali. Eğer buna çözülürse demek o bir cinayetçiydi. Ama bir şey çaldı. Ama aslında amucasızdan korkmuş. Hamdan aslında son zamanlar baş verenler bir daha subut edir ki biz 17. ildə hələ qaramı qaytarın alçaqlara yermənilər. 17. ildən bu yana biz hər dəfə deyirdik ki hərbidə həqiqətən vətənini sevən insanlar divan tutulur. Son hadisələr diversant qrupunda tutulmuş ermənini gətirən insanların hərbidən uzaqlaşdırılması və onların cinayət işinin açılması bir daha subut elədi ki biz dediklərimiz əslində həqiqətə uyğundur. Bu günlərdə biz dəfələrlə bunu deyirdik. Amma heç kəs buna inanmaq istəmir. Amma son hadisələr göstərdi ki, bu əslində olduğu kimi, əslində bu eyni vəziyyətdir. Bizim dediklərimiz öz təsdiqini tapmaqda davam edir. Yəni biz hər dəfə deyirdik ki, bu prokurorlar və bu insanlar yalnız bu işlə məşğuldur ki, Azərbaycan ordusunu ləkələsinlər, iyrənc bir vəziyyətə salsınlar və qürurunu, zabit qürurunu, ordu olan inamı qırsınlar. Və buna da nail olurlar. İndi gördüyümüz hadisələr bir davam edir ki, bir deyirlər, 3 gündən artıq müddət keçməsə, müminlərlə belə çıxışlarımız olmasa baxmayaraq, heç kəs bunu araşdırmaq da istəmir. Ancaq bir şey bilərək ki, müminlərlə belə çıxışlarımız olmasa baxmayaraq, heç kəs bunu araşdırmaq da istəmir.